Balıqçılıq həmişə maraqlı məşğuliyyət növü sayılıb. Bəziləri balıq tutmağa gəlir əldə etmək, bəziləri isə istirahət məqsədi ilə gedir. Əslində isə balıq tutmaq əyləncəli bir məşğuliyyətdir. Eyni zamanda da bir o qədər də səbir tələb edir. Bölgə müxbirimiz bir gününü balıqçılara həsr edib, onlardan reportaj hazırlayıb izləyək. Balıq tutmağın faydalarını sadalamaqla bitməz. Bu məşğuliyyət stresi azaldır, sağlamlığın mənbəyi hesab olunur. Həmçinin insanı sakitləşdirir, bütün problemlərdən uzaqlaşdırır, beyni dincəldir və gərginliyi aradan qaldırır. Bir növ məlhəm gəlir. Gərgin iş günlərinin yaratdığı stresi atmaq üçün bir çox insanlar balıq ovuna üstünlük verirlər. Belə ki, onlar həftə sonları su hövzlərinə, çaylara, balıq ovuna üz tuturlar. İnsan dincəlir, təmiz havadır, burada maşınlar getmir, sakitcə, balığın tutmaq qaydaları var, sevinir adam, paplavok döyünəndə adama ləzzət edir. Cəllabad rayonundan gəlmişik, bir Şirvan kanala, istirahət məqsədli gəlmişik. Yəni, çox kanallara gedirik, nə bilim, tək bura döyürük. Demək olar, Azərbaycan bölgələrində balıq çıxan yerlərin hamısına gedirik. Balıq tuturuq, istirahat edirik. Yəni, Azərbaycan bir çox kanallarında, çox bölgələrində, böyle çox kanallarda olmuşuq. Belə tuturuq, həvəsimizi öldürürük. Neçə ildir bu balıqçılığına məşğulsuz? Gənc vaxtlarımdan. Bu şikayət edirlər, dinlə balıq az çıxır. Yox, deyir, daha balıq. Əsasın işi bacarmalısın. Bəli, balığı bacarmalısın tutmağı. Özə gözəl şeydir, sıratlıqsın. İnsanın psixologiyasını zaten hamısını təmizləyir. İndi bu tutduğunuz balığın haradasa 1 kilogramına çox olacaq? Çoxdur, haradasa 1 kilo, 1 kilo al. Bu suyunu göl balıqlarına fərqi var bu balıqlar? Əlbəttə. Suyunu göl balığına fərqi var, dağında da fərqi var. Suyunu balıqlar yağlı olur, yemək beyaz şey olur. Amma bunlar datlı olur, təmiz olur. Burada bir balığa, indi misal sezondur, çəkinin sezondur, boğulan. Mən Səliyandan gəlmişəm, Səliyanlar bilirsiniz, neftçalar Səliyan. Bizdə balığı sezondur yiyirlər. Balıq ovunun insan sağlamlığında əvəzsiz rolu olduğundan, hətta həkimlər də qan təzyiqindən, yuxusuzluqdan əziyyət çəkənlərə, infarkt, insult keçirənlərə balıq ovu ilə məşğul olmağı tövsiyə edirlər. Əlbəttə ki, qanunla icazə verilən məkanlarda. Onu da əlavə edək ki, may balıqçılar üçün cənnət ayı sayılır. Odur ki, tilovunuz hazır olsun. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Qasım Xulufflu, Space Xəbər, Salyan.